xoş gördük hər kəsi. Dostlar, bu gün hərəm AçBojeer saytından pul çıxaracağıq. Mənim bu sayt haqqında da kanalımda video var idi. Yəni əgər baxmamısınızsa, saytın işləmə prinsipi necədir, yəni onu öyrənmək üçün ona keçid eləyib, yəni kanalımda baxa bilərsiniz. Bu sayt haqqında video çəkəndə bir şeyi yadından çıxadıb sizə deməmişəm ki, burada siz VIP1 almaq üçün, yəni öz divinizdə, məsəl üçün VIP1-dən söhbət gedir. Öz divinizə pul qoyub siz VIP1 almaq istəyirsiniz ə e, bu, yəni bununla alınmayacaq. Siz məcbursunuz ki, sizin bir dənə aktiv referalınız olsun, VIP1 alan aktiv referalınız. Siz ondan sonra VIP1 ala biləcəksiniz. Yəni şərtdir ki, sizin aktiv referalınız olmalıdır. Yəni ki, pul yatırmış referalınız. Bundan gələk e, xəbərdarlıqlara. Burada göstərir VIP1-ə keçid etmək üçün sizin bir aktiv üz dəvət e, sizin bir dənə aktiv referalınız olmalıdır VIP1 alan. Burada göstərir VIP2-ni almaq üçün Sizin 3 aktiv VIP2 alan referalınız olmalıdır. VIP almaq üçün sizin 8 aktiv VIP çalan referalınız olmalıdır. Yəni sizin 8 dənə referalınız olmalıdır VIP çalan ki, ki siz də o VIP-cü civinizdən pul qayıb ala biləsiz. VIP almaq üçün isə 1 dənə VIP alan aktiv referalınız olmalıdır. Yəni bu günlərdə bu saytdan pul çıxaracağam. Sübut olaraq sizə göstərəcəyəm ki, sayt həqiqətən pul ödəyir. Burda mənim bölməsinə gələk. Vəsaitin çıxarılması, balansımızda olan pulu yazıb çıxartaq. Yə, e, burda bütöv məbləğ çıxartmaq olur bir dəqiqə. Ha, uğur. Və dostlar, pul balansımızdan silindi. Burda görək hara düşür. Çıxarma qeydləri bura daxil olaraq. Bəli dostlar, nəzərdən keçiriləcək. E, pul gəlsin bizim balansımıza çatsın. Mən videonu qaldığı yerdən davam elətdirəcəm. Bəli dostlar, pul gəldi bizim M10 hesabımıza çatdı. 18% komissiya tutdu və 8 manat 20 qəpik gəldi bizim M10 hesabımıza çatdı. Bu qədər dostlar, sağ olun, sağlamlıqla qalın. Saytın linki şərhlərdə olacaq. Dədiyim kimi sayt haqqında da kanalımda ətraflı video var. Keçid eləyib baxa bilərsiniz. Bu qədər, sağ olun, sağlamlıqla qalın.